Gəl sənə Xırdalanda, demək, bu yağışdan, leysandan uzaq çıxmış bir otağı, bir mərtəbə, iki otaqlı tam əşyalı ev çəkim təqdim edim ki, qiyməti də özü kasıb malıdır, yaxşı qiymətdir. Məhəlləni göstərir, biz rahat göstəririk məhəlləni, hansı makleri tapmaq istəyir, gəlsin tapsın. Hə, bax bu podvaldır. Qupquru podvalı var. Görürsən, qupquru podval. Yerdən kürsülüdür, kombisi var. Cəmi cümlətəni 44 min manata göstər gör nə tapmışıq. Bax, özünün pəncərəsi qəşəng, həyətə doğru baxır. Həyəti yoxdur demək olar ki, balaca bir dənə həyəti var. Nə olur? Çöldə cama hamısını çəkib göstərsən. Burada yerləşir evin yataq otağı. Göstərir gir fırlan, onun özünün bir dənə olar olmaz pəncərəsi var. Bir dənə də pəncərəmiz var orada. Bir dənə bir nəfərlik mətbəx, bir nəfər. İkinci adam dayanamaz burada. Zarafat edirəm. Allah haqqı bu qiymət çox yaxşıdır. Burada da bir dənə hamam sanuzel. Cəmi cümlətəni satış qiyməti 41 min, yox, 44 min manatdır. Bundan sonraki evimiz 41 min idi, ona görə yadıma düşdü. Hə, gəl bax, yerində razılış al. Sağ olun.